Öncə onu da nəzərinizə çatdıraq ki, ermənilər tərəfindən kanalımız şikayət olunur. Bizə dəstək məqsədi ilə kanalımıza abunə olub və bəyənməyinizi sizdən xahiş edirik. Çinin Şanxay əyalətində qəfil tətbiq edilən karantin milyonlarla insanı çətin duruma salıb. Mart ayından başlayaraq Çin koronavirusun artan yeni dalğası ilə mübarizədədir. 25 milyon əhalisi olan Şanxay hazırda virusun əsas yayılma ocağıdır. Yerli hökumət yaranmış vəziyyətlə mübarizə üçün qəfildən karantin elan edib və şəhərə 30 min tibb heyəti və 2 min hərbçi göndərib.